Salamlar və saygılar, dəyərli həmvətənlər. Bir daha xoş gördük sizləri. Yeni bir yol verilişi ilə siz əziz həmvətənlərin xidmətindəyəm. Bugünkü verilişdə İranda baş verən hadisələr və günü-gündə tırmanan bohranlar və qırızlar haqqında siz dəyərli həmvətənlərlə danışacaq və ha belə bu həssas şərait və durumda Azərbaycan Milli Hərəkəti və ha belə Azərbaycan siyasi təşkilatları nələr etməlidir və yaxud nələr edə bilər. Bilirsiniz ki, bir neçə ay bundan əvvəl Amerika Birləşik Devlətləri Bərcan və yaxud İranla olan nüklər razılaşmasından geri çəkildi və bundan sonra İranda bohranlar bir daha özünü açıq şəkildə göstərməyə başladı. Əlbəttə ki, bir neçə ildir ki, İranda çeşitli bohranlara şahidik, amma Amerika Birləşik Devlətləri o Bərcam anlaşmasından geri çəkildikdən sonra bu bohranlar yeni boyutlar qazanmışdı. Və gündə görürük ki, bir şəhərlərdə İranın çeşitli bölgələrində istər qeyri-fars millətlərin yaşadığı bölgələrdə, özəlliklə Ələhvaz, Ərəb bölgəsində, Kürdistanda, Bəluçistanda və yaxud bir Azərbaycanda hər gün bir olaylara şahid oluruq, olaylar yaşanır, insanlar etiraza çıxır. Əlbəttə, bunların hamısına baxdığımızda əsas məsələ, yəni əsas bohran iqtisadi və məişət problemləri də olsa, bunun yanında başqa problemləri də biz şahidik. O cür ki, siz də şahidsiniz və görürsünüz ki, Ərəb bölgələrində indi su bohranı yaşayır. Əlbəttə ki, bu su bohranı İranın demək olar ki, başa başında özünü göstərməyə başlayıb ki, bizim indi Urmu gölünün quruması da bunlara daxildir. Ha belə indi baxsaq, İsfahanın o çayı və yaxud Bəluçistan bölgəsindəki bir neçə il bundan qabaqdan başlayıbdır. Bu artıq insanları o bölgələrdə yaşayışını və yaşamağını ciddi şəkildə təsir altına alıb və insanlar o bölgələrdən köç etməyə başlayıblar və bunlar zaman-zaman üst-üstə qalandıqca ölkənin içində böyük böhranlara səbəb olubdur və bundan sonra da daha da ciddi şəkildə özünü göstərməyə başlayacaq. Və qeyd etdiyim kimi, sadəcə İranda baş verən hadisələr, olaylar iqtisadi və ekonomik məsələ ilə bağlı deyil. Bunun yanında ictimai məsələlər var, kültürəl məsələlər var, su krizi var. Yəni, bir çox boyutdan baxsaq, İranın hər sahədə indi böyük böhranlar yaşadığına şahidik və istər İranın xarici siyasətində, yəni bölgə Ortadoğu ölkələrin iç işlərlə müdaxiləsi və İrana böyük böhran yaradıbdı, istər Suriyası olsun, Yəmən, Əraq və yaxud Lobnanda İranın müdaxiləsi bölgə və dünya ölkələrinin etirazına səbəb olubdur və daxildə də ki, o cür ki, işarə elədim və siz də bunu canlı yaşayırsınız. İndi bu su bohranı, iqtisadi bohranı, işsizlik, yəni İranın pulunun dəyəri günü-gündən düşməsi və belə gedirsə, İranın pulun dəyəri də bundan daha çox düşəcək və bunlarda istər-istəməz orada yaşayan insanları, özəlliklə Azərbaycan türklərində həyatını ciddi şəkildə etkiləyəcək və öz təsiri altına alacaq. Və bunların hamısı ilə yanaşı görürük ki, son zamanlarda İran opozisyonu, İran müxalif qüvvələri ki, xaricdə yaşayır, özlərini toparlamaya başlayıblar, daha mütəşəkkil şəkildə fəaliyyətlərinə davam etdirirlər. Və Azərbaycan Milli Hərəkəti, Azərbaycan siyasi təşkilatları bu həssas şəraitdə o İran dəngəsində indiki dünyada, indi özəlliklə Amerikada və yaxud Batı ölkələrində bu İranla bağlı müadilələrin içində yer alması olduqca önəmli və əhəmiyyətlidir. Və Azərbaycan siyasi təşkilatları ki, lazımdır ki, öz labdıçılığına görüşmələrlə, müzakirələrlə İranın o gələcək durumu haqqında o müadilələrin bir tərəfində yer alsınlar. Bu, sadəcə bir yaxud iki dənə, üç dənə təşkilatın və partinin işi deyil. Azərbaycan millətinin səadəti, özgürlüyü və xoşbəxtliyi uğrunda fəaliyyət edən bütün siyasi təşkilatlar lazımdır ki, bu sahədə öz
ciddiyyətini ortaya qoysun və bu müadilələrdən, bu dəngələrdən qıraqda qalmasın. Təəssüflə bunu qəbul etməmiz lazımdır ki, keçən 3 ayın içində bir neçə oturumun xaricində Azərbaycan siyasi təşkilatları bu İranla bağlı olub bitən proqramlarda yaxşı yer ala bilməyibdir. Amma şükürlər olsun ki, keçən bir ayın içində özəlliklə Amerikada Azərbaycan Milli Dirəniş Təşkilatı və yaxud başqa siyasi təşkilatların mənsubları Amerikada İranla bağlı olan proqramlarda, görüşmələrdə, müzakirələrdə yer alıblar və çalışırlar ki, öz imkanları daxilində Azərbaycan millətinin, Azərbaycan Türk millətinin haqqını orada müdafiə etsinlər. Başda da bu məsələyə vurğuladım ki, Azərbaycan siyasi təşkilatları bu durumda nələr edə bilər və yaxud nələr etməlidir. Dəyərli həmvətənlər, əziz milli fəallar, sevimli siyasi təşkilat mənsubları, bizim hamımızın yolu eynidir. Azərbaycan millətinin qurtuluşu, xoşbəxtliyi və Türk insanının 21-ci əsrə yaraşar bir həyat qurmasına arzu etməkdir. Ola bilər ki, bizim o fikirlərdə, səliqələrdə bir-birimizlə fərqimiz olsun, ixtilafımız olsun. Amma bu həssas şəraitdə ki, İranın gələcəyi söz konusudur. Biz də öz millətimizin varlığını, gələcəyini müdafiə etmək üçün lazımdır ki, ciddi şəkildə meydanda olaq. Artıq o kiçik səliqəyi, ixtilafları bir kənara buraxmalıyıq. Fikir ayrılıqlarını bir kənara buraxmalıyıq. Bizim yolumuzun demək olar ki, 99% eynidir, ola bilər ki, o kiçik məsələlərdə bir-birimizdən fərqli düşünürük. İstər söyləmlərimizdə, istər o yorumlarımızda bir-birimizlə çox cüzi şəkildə fərqlərimiz var. Burada əsas məsələ millətimizin gələcəyidir. Əsas məsələ Azərbaycandır. Burada indi kimsə öz siyasi təşkilatının, qrupunun mənfəəti peşində olmamalıdır. Bizim hamımız yola çıxarkən Azərbaycan millətinin, vətənimizin uğrunda bu yola addım atmışıq və bu yola başlamışıq və əminəm ki, minlərcə, milyonlarca Azərbaycan fəalları, Azərbaycan Türk insanı bu istiqamətdə həzinə veribdir və həzinə verməyə də hazırdır. İndi bilirik ki, İran rejimi artıq silkələnibdir. Bundan sonra ola bilsin ki, bir qısa müddətdə ömrünə davam etdirsin. Amma o cür ki, görünür, bunu hər kəs də hiss edir ki, İran rejimi artıq yolun sonuna çatıbdır. Və gələcəkdə bizlər o harada qərar tapacaq, bizim millətimiz tali nə olacaq? Biz 100 ildən çoxdur ki, məşrutə dönəmindən bugünə qədər mübarizə edirik. Hər zaman savaş meydanlarına qazanmış, amma təəssüflə müzakirə masalarında, müzakirə mizlərində məhələsəb uduzmuşuq. Məşrutəyət dönəmini xatırlayalım. Azərbaycan, baş kəndi Təbriz, 11 ay. Müqavimət göstərdi, aclığa dözdü. Minlərcə insan demokrasiya, məşrutiyyət uğrunda canlarını fəda etdilər. Amma məaləsəf, müzakirə dönəmində, müzakirə masasında o müqaviməti, bu dirənişi biz uduzduq. Bu, nisbi şəkildə xiyaban, ya da xiyabanı hərəkətinə də geçərlidir. Azərbaycan Milli Hökumət dönəmi rəhmətli Pişəvəri, dönəminə də bu keçərlidir və yaxud 1979 Ayətullah Şəriət Mədarı Xalq Müsəlman Hərəkətində də bunların hamısına baxdıqda biz meydanda hər zaman utmuşuq. Bizim millətimiz qeyrətli, qəhrəman millətdir. Hər zaman öz varlığını, öz şərafətini, öz millətini, vətənini qorumaq üçün meydanda qalib gəlib, amma məaləsəb Azərbaycan siyasiləri, Azərbaycan müzakirə edənləri millətimizin taleyini qarşı tərəfə uduzdurub. Biz artıq bu məsələlərdən dərs almalıyıq, bu məsələlərdən
ibrət almaq, daha nə qədərdir, daha neçə dəfə biz bu məsələdə uduzacaq. Mən əminəm ki, Azərbaycan gəncliyi artıq o qədər təcrübəsi var ki, müzakirə masalarında da, o cür ki, xiyabanlarda öz haqqını, öz hüququnu haykırır, bağırır və müzakirə masalarında da hər zaman qalib gələcək. Amma bu aşamada yeri boş görüşür birliyimizin, yeri boş görüşür Azərbaycan siyasi təşkilatlarının bir ortada olmamasını. Keşkə Azərbaycan siyasi qurumları, siyasi təşkilatlarda o qədər özverili olsaydı, yəni millət uğruna, vətən uğrunda fədakarlıq lazımdır. Bir sıra məsələlərdən vazgeçmələri lazımdır. Əgər məsələ vətəndirsə, əgər məsələ Azərbaycan türk insanının gələcəyidirsə, biz öz egolarımızdan vazgeçməliyik. O siyasi təşkilatların egolarından vazgeçməliyik. Biz millətimizin gələcəyini hədəf almalıyıq və onun üçün də nə lazımsə bu doğrultuda öz veriliyə, fədakarlığa hazır olmalıyıq. İndi oturub ola bilər ki, bir-birimizə intiqadımız olsun, saygın və hürmət çərçivəsində bir-birimizə eleştirək, intiqad edək, yanlışlarımızı göstərək, bir-birimizə düzəliş verək, yan-yana duraq. İndi baxınız, bu son zamanlarda İran opozisyonu, özəlliklə xalq müzahidləri və şahsılar çalışırlar ki, özlərini bir alternativ kimi İran gələcəyinə göstərsinlər. Bu, bizim üçün çox-çox təhlükəlidir. Hər kəs də yaxşı bilir ki, xalq müzahidlərin və yaxud səltənətçilərin, şahsıların Azərbaycanlara və yaxud genel anlamda desək, qeyri-xas millətlərə baxışları bu hazırdakı İran rejimindən daha da bətərdir. Və onun üçün də biz belə düşünürük ki, indilikdə üçüncü bir cərəyan, üçüncü bir axım ortaya çıxmalıdır və çıxmağa da başlayıb. Biz qeyri-fars millətləri birgə hərəkət etməyə məcburuq. Bu demək olar ki, tarixin cəbridir ki, türk, ərəb, bəluz, kürt, yəni panidanizmin qarşısında yan-yana dursunlar. Əlbəttə ki, bunu hamımız bilirik ki, biz qonşuluğumuzda olan kürt siyasi təşkilatlarla da bizim ixtilaflarımız var və bu durumda biz çalışmalıyıq ki, bu ixtilafları bu minimum dərəcəyə yetirək. Bu həm onların tərəfindən bir sıra addımlar atılmalıdır, həm də bizim tərəfimizdən addımlar atmaya ən azı bizim öz təşkilatın, Azərbaycan Milli Dirəniş Təşkilatının tərəfindən deyə bilirəm ki, biz də bir sıra addımlar atmağa hazırıq. Və keçənlərdə bir kürt kanalı ilə də mən müsahibə eləyəndə orada çox açıq şəkildə dedim, Azərbaycan tarixi ərazisinə iddia qəbul olunan bir şey deyil. Azərbaycan xalqı bir sant kimsəyə torpaq borçlu deyil və verməz daha. 35 milyondan çox Azərbaycan türk xalqı öz varlığını, öz torpağını qorumaq üçün hər zaman hazır olub və hazırdır. Amma bu aşamada lazımdır ki, kürtlər tərəfindən də bir sıra addımlar atılsınlar. Onlar o Azərbaycana qarşı iddialarından tamamən vazgeçməlidirlər və onun yanında o təqdirdə Azərbaycan, əminəm ki, siyasi təşkilatların bir çoxu onlarla da iş birliyə hazırdır. Və dediyim kimi, bu indi qarşımızda iki dənə pan-İranız düşüncəsinə sahib olan örgüt var. Özlərini İranın gələcəyinə hazırlayırlar. Onlar elə bu rejim kimi bizim varlığımızı danırlar, qəbul etmirlər. Amma biz öz xalqımıza, öz millətimizə güvənərək öz gücümüzü ortaya qoymalıyıq. Bu arada dediyim kimi qeyri-fars millətlərinə etilaf qura bilərik və bunu da qurmalıyıq.
Yəni, həmi indi ərəblərə baxsan, bəruslara baxsan və yaxud kütlərə baxsan, aşağı-yuxarı olan vəziyyəti İranda elə bizim kimidir, yəni Azərbaycanlılar kimidir. Və hər kəs də istəyir ki, öz xalqının qurtuluşu üçün əllərindən gələni əsirgəməsinlər. Və burada indi milli çıxarlarımız üst-üstə düşdüyü üçün onlarla iş birliyi etməmiz çox-çox məncə önəmlidir. Əlbəttə, o vurguladığım kimi Kürt məsələsi haqqında biz çeşitli qruplarla, çeşitli insanlarımızla görüşürük, danışırıq, onların fikrini öyrənirik və onlarla görüşdüyümüzdə, müzakirə etdiyimizdə biz öz istəklərimizdə ortaya qoyuruq və onların da fikirlərini öyrənməyə çalışırıq. Və bu konu bütün bir milli məsələdir və milli məsələdə də Azərbaycan, hər bir Azərbaycanın haqqı var ki, fikir bildirsin, nəzər versin və bu vasitə ilə də yenə də əziz Azərbaycan gəncliyindən, milli fəallardan, siyasi təşkilatlardan bu məsələ ilə bağlı hər hansı bir fikirləri varsa, lütfən bizimlə də paylaşsınlar və bu məsələni indiki dediyim kimi bu həssas şəraitdə ən azı o istiqaqları, ən azı o sürtüşmələri minimum dərəcəyə yetirərək pan-varsizmə, pan-idarəncə qarşı bir ciddi cəbhə yarada bilərik. Mən keçənki proqramlarda da dilə gətirdim və bir çox bu arada zəng açan oldu, e-mail göndərən olubdu, mesaj, yəni sosial mediyadan mesaj buraxanlar olubdu ki, başqa siyasi təşkilatlarla da iş birliyi edin lütfən. Əlbəttə, mən o keçən proqramda da elan etdim və buradan bir daha səmimiyyətlə yenə Azərbaycan siyasi təşkilatlara müraciət edirəm ki, o bir sıra o kiçik məsələlərdən vazgeçəlim, artıq bu həssas şəraitdə gəlin birləşəlim və düşmənə qarşı, pan-iranizmə qarşı düşmən sadəcə İran rejimi deyil. Yəni, bu pan-iranizm düşüncəsini daşıyan hər qurum olursa, o Azərbaycan xalqının düşmənidir. Və bunların qarşısında möhkəm dayanmaq üçün indi lazımdır ki, Azərbaycan siyasi təşkilatları bir olsun. Bir olmaq bu deyildir ki, siz hətmən öz fikrinizdən vazgeçirsiniz. Öz siyasi təfəkkürünüzü qoruyaraq, hamımız otura bildik, bir cəfədə yer ala bildik ki, ta öz xalqımızın hüququnu müdafiə edək. Və burada, yəni Amerikada, özəlliklə Washingtonda, Amerikanın başkəndi Washingtonda əlimizdən gələni xalqımızın haqqını müdafiə etmək üçün əsirgəmirik və gecə-gündüz çalışırıq, çeşitli görüşlər olur. Amerikanın və yaxud Amerikanın xaricində bir çox demək olar ki, Azərbaycan milli hərəkətinə maraq göstərən ölkələr var, özəlliklə Ortadoğu ölkələri, Avropa ölkələri və yaxud Amerikanın bir sıra ölkələri bu məsələyə xüsusi diqqət yetirməyə başlayıblar. Onlarla hər zaman görüşürük və bu görüşlər də davam edir. Bu aşamada başqa siyasi təşkilatlarda öz yanımızda görmək istəyirik, sevinərik ki, əl-ələ verərək, omuz-omuza verərək yan-yana düşmənin qarşısında bir cəfə quraq. Bilirəm ki, yəni deyərlər, ağıl ağıldan üstündür, güc, bizə də güc qatar, bizi də motivə edər. Biz idealları gözləməməliyik. Heç zaman olmayacaq. Dünya o ideallar üzərində qurulmur. Real olmalıyıq, gerçəkləri nəzərdə almalıyıq. Və dediyim kimi, ən azı öz inancımıza saygı duraraq, öz inancımıza hörmətlə yanaşaraq bu aşamada bu tartışmalardan, sürtüşmələrdən, istiqaq yaratmalardan vazgeçməliyik. Və umud edirəm ki, Azərbaycan siyasi təşkilatları, Azərbaycan milli fəalları bu həssas şəraitin əhəmiyyətini dərk edərək, yan-yana duraraq öz millətimizin, Güney Azərbaycan Türk xalqının haqqını o cür ki, meydanlarda haykırır, müzakirə masalarında da bir qalib kimi gəlsin. Orada bir yol var uzaqda, o yol bizim yolumuzdur. Dönməsək də, varmasaq da, o yol bizim yolumuzdur.
gələn görüşə qədər hələlik, əsən qalın.